Vətən müharibəsində topçu Vüsal kimi tanınan qəhrəman əskərimiz Vüsal Şahkərimov qəzaya düşüb. Hadisə Xaçmaz rayonunda baş verib. Belə ki, Vüsal Şahkərimov idarə etdiyi VAZ 2107 markalı avtomobili ilə hərəkətdə olarkən digər nəqliyyat vasitəsi onun maşınının sağ tərəfindən vurub. Qəza nəticəsində xoşbəxtlikdən Vüsal Şahkərimov ciddi xəsarət almayıb. O, açıqlamasında məlumatı təsdiqləyib. Hadisə 2 gün öncə baş verib. Təqsirkar digər avtomobilin sürücüsüdür. Mənim maşınımı sağ tərəfdən vurub. Şükür Allaha, indi hər şey yaxşıdır.